Qarabağda faydalı qazıntı yatağlarının, xüsusilə Qızılbulaq, Qızıl və Dəmirli Mis Molibden yatağlarının qanunsuz istismarına etiraz olaraq ekofəallar və QHT təmsilçiləri Şuşa şəhərində Laçın Xankəndi yolunda aksiyanı davam etdirir. Bugün aksiyanın 47-ci günüdür. Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus avtomobillərin Xankəndidən Laçın istiqamətinə maniyyəsiz keçidinə şərait yaradılıb. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıdadır. Bir daha salam Elnur, buyur söz səndədir. Salam Kazım, bir daha hər vaxtınız xeyirli olsun. Bəli, artıq 47-ci gündəyik. 47 gündür ki, Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Və hazırda da gənclər yolun hər iki istiqamətində şuarlar səsləndirirlər. Ərazilərimizə törədilən ekoloji terrorun qətiyyətli şəkildə dayandırılmasını tələb edirlər. Artıq 47-ci günün də bir hissəsi geridə qalıb, amma hələ də onların tələbləri ödənməmiş qalır. Aksiya, dinc aksiya olduğundan ərazidən kifayət qədər humanitar məqsədli avtomobillərin keçidini bugün də qeydə aldıq. Ümumilikdə 22 humanitar məqsədlərlə hərəkət edən humanitar yük daşıyan avtomobilin keçidi reallaşdı. Onlardan 7-si Beynəlxalq Qızılxaç Komitəsinə məxsus avtomobillər idi. Xankəndindən Laçın istiqamətinə hərəkət etdilər və onların içərisində ərazilərimizdə yaşayan erməni əsilli vətəndaşlar da var idi. Digər avtomobillər isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus təminat, təchizat və minik avtomobilləri idi. Aksiya isə hələ də davam edir. Gənclər bildirirlər ki, ekofəallar bildirirlər ki, hava şərtlərindən asılı olmayaraq, hava şəraitindən asılı olmayaraq tələblər yerinə yetirilənə qədər burada dayanacağıq və ərazilərimizdəki təbii sərvətlərimizə sahib çıxacağıq. Belə də ki, əslində onların nailiyyətləri də var. Artıq 47-ci gündür ki, aksiyanın keçirildiyi ərazidən qanunsuz yüklərin daşınması dayandırılıbdır. Bu da elə aksiya iştirakçılarının qazandığı nailiyyətlərdən biridir. Əslində bu dinç, sülh və ədalət naminə aparılan bir mücadilədir, mübarizədir və buradan səsləniş edirlər dünya. Təəssüflər olsun ki, hələ də böyük təşkilatlardan bir qınaq gəlməyibdir bu ekoloji terrorun dayandırılması üçün. Onlar dünya ictimaiyyətinə, ümumiyyətlə ekoloji problemlərdən çəkən, əziyyət çəkən ölkələrə, insanlara müraciət edirlər ki, bizim səsimizə səs verin. Hazırda siz ekofəalların səsini eşidirsiniz və onlar da inanırlar ki, onların səsini dünya da eşidəcək və bizim ərazilərimizdə, suveren ərazilərimizdə olan cinayət, terror mütləq şəkildə dayandırılacaq. Bu saata olan xəbərlər bunlar idi. Sözü yenidən sizə buraxırıq. Kazım. Çox sağ ol Elnur, ətraflı məlumata görə.